Tamam beyrek, can kardeş, muradına məqsudunu çatmayan yoldaşım. Nə xəbər gətirdin yalıncı? Nə xəbər gətirəcəm xan qazan? Gətirməsəydim yaxşıydı. Namərdlər beyrəyi qaçırıb, yolda paralayıb, cəsədini dağdan yuvarladıb, qarğa quzuna yem eləyiblər. Bu da beyrəyin qatlarıdır. Adaqlısı tikmişdi. Этот лев не мой, он лишний. Как это не ваш? Как это лишний? Очень просто. Я с ним даже не знаком. Buyur kabinete. Salam, salam, salam. Geç, geç. Pencəyini çıxardı elə, şimdi gəldim. Hər dərdidən halıyam. Amandı beyrək, öldürmə məni, yazıq hanım. Məni tovladılar. Dur, dur ayağa. Keç qılıncımın altından. Öldürmərəm səni. Uğursuz taleli bir quduz kimi, bir quduz kimi. Artırdı nefsini, iştahını. Gayb mene, gayet gözlerim ben. Çağırıram seni, atıp gitme beni. Ve bir hal hoş adına jüri güzel hata tot не забудет никогда он не забудет не забудет а так яростные цель